Salam, hər birinizi xoş gördük. Azərbaycanın müstəqilliyinin bərpa olunmasından 25 il ötür. Arxada qoyduğumuz 25 müstəqil ildə Azərbaycanın xarici siyasətdəki əsas uğurları nələr oldu? Bugün Azərbaycanın dünyada yeri və rolu nədən ibarətdir? Bax, bunu Prezident Administrasiyası rəhbərinin müavini, Xarici Əlaqələr Şöbəsinin müdiri Novruz Məmmədovla təhlil etməyə çalışacağıq. Novruz müəllim, xoş gördük sizi. Xoş gördük. Novruz müəllim, Azərbaycanın balanslaşdırılmış xarici siyasət kursu 25 ildə bizə nə qazandırdı və bu illərdə xarici siyasətdəki əsas uğurlarımız nədən ibarətdir? Doğrudan da çox mühüm əhəmiyyət daşıyan böyük bir hadisənin biz 25 illiyini qeyd edirik. Bu hadisə müstəqil Azərbaycan dövlətinin, dövlətçiliyinin 25 ilidir. Gənc dövlət olsa da, düşünürəm ki, bu 25 il haqqında, yəni bir ötən müddət haqqında bir hesabat verib, ötən yolumuzu təhlil edib mövqe bildirə bilərik. Mən hesab edirəm ki, bu 25 il Azərbaycan xalqının, Azərbaycan Respublikasının tarixində qızıl hərflə yazılmalı illərdir. Ümumiyyətlə, bunun üçün hər aspektdə təhlil aparsaq, biz bunu görə bilərik. Amma ümumi fikirlərindən, bu 25 ildə Azərbaycan o qədər uğurlu, lakin çətin olsa da möhtəşəm bir yol keçib ki, indi artıq bugün sizin qeyd etdiyiniz kimi həm beynəlxalq aləmdə, həm regional aləmdə, həm öz regionumuzda konkret olaraq Azərbaycan özü bir brend dövlətə çevrilib. Özünün inkişaf yolu ilə bütün sahələrdə öz uğurlarını təmin edib. Bunu mən konkret də deyə bilərəm, amma ən bunun üçün güclü ifadə Azərbaycan prezidenti də öz çıxışlarında bunu dəfələrlə qeyd edib. Biz bu illər ərzində münaqişə şəraitində, müharibə şəraitində yaşamağımıza baxmayaraq, sabitlik və təhlükəsizliyi təmin etməklə çox uğurlu, davamlı, sürətli bir inkişaf yolu keçmişik. Bu illər ərzində Azərbaycanda adam başına düşən gəlirlər dəfələrlə artıb, işsizlik dəfələrlə azalıb, iş yerlərinin sayı dəfələrlə artıb. Azərbaycan dünyanın ən mötəbər bu sahələrlə təhlil aparıb, reyting göstərən təşkilatlarının siyasında dünyanın çox inkişaf etmiş, demək, o dövlətlərinin siyasına düşür. Yəni, orta gəlirli dövlət siyasından da yuxarıya qalxır. Bilirsiniz, müharibə şəraitində yaşayan bir dövlətin belə bir çətin yolu keçməsi, özü də bu yolu bugün dünyanın ən mürəkkəb bir regionlarından, deməli, biri olan Cənub Qafqazda olmaqla keçir. Dünya çox mürəkkəb dünyadır. Beynəlxalq münasibətlər çox mürəkkəbdir. İnsanların hər gün qəzetlərdə oxuduğu, televiziyalarda eşitdiyi, müəyyən forumlarda, müşavirələrdə eşitdiyi, oxuduğu çıxışlarda həyat, yəni beynəlxalq həyat olduğu kimi deyil. Çox təəssüf olsun, mürəkkəbliklər çoxdur. Amma Azərbaycan bütün bu mürəkkəblikləri, təzyiqləri, çətinlikləri ustalıqla dəf eləyərək bugün bax belə bir vəziyyətə gəlib çıxıb. Bu uğurların əsas səbəblərindən biri odur ki, dünyanın ən böyük dahi dövlət və siyasi xadimlərindən biri olan Heydər Əliyev bu gözəl inkişafın, bu sabitliyin, bu təhlükəsizliyin həddindən artıq möhkəm təməlini və fundamentini qoydu. Biz o yolla gedirik. İkinci bizim üçün taleyinin ən böyük bizə xoşbəxtliyi oldu ki, bu yolu isə onun bütün sahədə varisi olan oğlu və bugün dünyanın doğrudan da mühüm, belə böyük hər yerdə reytingi olan, nüfuzu olan prezidenti İlham Əliyev bu yolu davam etdirir. Bax, bu iki fikir ki, söylədim birindən vəhdət şəklində bizim Azərbaycanın bugünə qədər inkişafının təminatçısı kimi ən qabarıq şəkildə özünü göstərir. Novruz müəllim, 94-cü ildə ilk növbədə atəşkəs əldə olundu, əsir müqaviləsi imzalandı və Azərbaycan, belə deyək, bir ölkə kimi dünya arenasına çıxdı və dünya ölkələri sırasında öz mövqeyini möhkəmləndirməyə başladı. Təbii ki,
xüsusən maraqların, nəzərə alsaq ki, maraqların toqquşduğu bir regionda yaşayırıq və xüsusən Azərbaycan bir ölkə kimi müxtəlif maraqların toqquşduğu bir ölkədir. Bunun fonunda balanslaşdırılmış xarici siyasəti yürütmək nə dərəcədə asan ya da çətin oldu? Və bu illər ərzində xarici siyasətdə biz hansı uğurlara imza attıq? Doğrudan da çox mühüm bir hadisə toxundunuz. 1994-cü ildə əsri müqaviləsi imzalandı. Amma o dövr elə gərgin, elə çətin, elə bir mürəkkəb dövr idi ki, bilirsiniz, SSR-i dağılandan sonra ümumiyyətlə Azərbaycanda iqtisadiyyat tamamilə çökmüşdü. İnsanlar, bilirsiniz, çaşqın vəziyyətdə idi. Gələcəkdə nə olacaq bu haqda düşünə bilmirdilər. Ondan bir qədər əvvəlki hadisələri siz yəqin ki, xatırlayırsınız. Amma Azərbaycan xalqının taleyinə yazılmış, bax, qızıl hərflərlə hadisələrdən də biri oldu ki, xalq öz iradəsini nümayiş etdirərək o dövrdə ümummilli lider Heydər Əliyevdən çıxış yolunu görərək onu təkidlə hakimiyyətə, yəni qayıdışa gətirdi. Qayıdış baş verdi, Heydər Əliyev gəldi. Heydər Əliyev ümummilli liderimizsə o dövrdə elə ondan əvvəlki Azərbaycanın ictimai siyasi həyatında, inkişafında göstərirdi ki, bu zaman hansı addımlar atmaq lazım idi. Əsrin müqaviləsi o zamanın ən mühüm hadisələrindən biri idi. Yəni, müstəqil inkişaf edən bir dövlətin təməlini qoymaq lazım idi. Amma o çox çətin idi. Elə ona görə də biz gərək bunu nəzərə alaq. Heydər Əliyev dünyanın ən görkəmli siyasi və dövlət xadimlərindən olduğu üçün, çox böyük təcrübəsi olduğu üçün dövlət deməli işlərində o Azərbaycanın hansı təməl prinsipləri üzərində həm daxili, həm xarici siyasətini inkişaf etdirib aparmalıdır. Onlardan biri Azərbaycanı ixlas etmək üçün əsrin müqaviləsi idi. Amma eyni zamanda xarici siyasət prinsipləri, misal üçün, bu hər yerdə məlumdur. Birinci, qonşularla yaxşı, yüksək səviyyədə dostluq və əməkdaşlıq əlaqələrini qurmaq, dünyanın müəyyən vektorları ilə balanslaşdırılmış, tarazlaşdırılmış ölkənin özünün bütün maraqlarını, həm siyasi, iqtisadi və digər maraqlarını təmin etmək şərti ilə digər maraqlarla bunu uzlaşdırıb xarici siyasət kursunu qurmaq. Bu, çox çətin bir hadisə idi. Heydər Əliyev olmasaydı, bunu heç kim bacara bilmirdi. Bundan əvvəl artıq biz bir təcrübəni görmüşdür. Məhz onun qoyduğu təməl prinsipləri və onlarla bərabər ilk dəfə əsrin müqaviləsinin imzalanması təkcə enerji sahəsində dünyanın xəritəsində dəyişən bir hadisə deyildi. Əsrin kontraktı Azərbaycanın gələcəyi üçün, müstəqil inkişafı üçün, sabitlik və təhlükəsizlik üçün eyni zamanda bir siyasi təminat idi. Və ona görə də Azərbaycan bundan sonra hələ çətin dövrlər qarşıda var idi. Bax, o inkişafını davam etdirə bildi. Və təbii ki, həmin dövrdə işğala məruz qalan bir ölkə kimi BMT tribunasından səsini duyurmağa başladı Azərbaycan. Avropa Şurasına üzv qəbul olundu və s. Beynəlxalq təşkilatlarla əməkdaşlığın nəticələri bugün necə görünür indi təhlil edəndə? Doğrudan da həmin o anlardan sonra Azərbaycan hələ daxildə sabitliyi birinci təmin etmək üçün addımlar attı. Ulu Öndər Heydər Əliyev və bunun üçün də bir neçə il lazım oldu. Siz yəqin bilirsiniz, 1994-cü ildə, 1996-cı ildə, yəni bu dövrdə olan hadisələr ölkə daxilində təkcə olan hadisələr deyildi. Azərbaycanın o zaman zəif olduğunu nəzərə alaraq, Azərbaycanın səhvlər buraxacağını nəzərə alaraq, xarici qüvvələrin də iştirakı ilə böyük hadisələr baş verdi. Onlar haqqında bizim məlumatımız çoxdur. Amma bütün bunların hamısını Heydər Əliyev, Azərbaycanın ümummilli lideri, xalq ilə birlikdə, xalqın ona olan inamından, etimadından istifadə edərək qarşısını aldı və eyni zamanda dövlət quruculuğu işləri getdi. Bunun üçün də, mən sizə bir şey deyim, bax,
O dövrdən ümumili lider elan etdi ki, Azərbaycan bütün dünya ilə, xüsusilə, qərb ilə, belə deyək də, daha sıx dostluq və əməkdaşlıq əlaqələri qurmaq yolunu seçir. Və bu yolla biz bu gün də davam edirik. Baxmayaraq ki, müəyyən problemlər var, onlar həmişə olur. Əslində, bunlar yəqin ki, olmalıdır. Çünki bu təkcə Azərbaycandan yox. Adicə bir nümunə desəm, ən yaxın, hətta müttəfiqlər olan Avropa İttifaqı və Böyük Britaniya, bildiniz də, bu il dedi ki, mən çıxıram və çıxdı. Yəni, bu da böyük bir, əslində, problemdir. Çoxları bunu hətta katastrof, kataklizm adlandırırlar. Yəni, Azərbaycanla da bağlı müəyyən bu xarakterli proseslər baş verdi. Buna baxmayaraq, Azərbaycanın dünya strukturlarına, beynəlxalq təşkilatlara, belə deyək də, bir müdaxiləsi, daxil olması və orada özünün sözünü bildirməsi, mövqeyini nümayiş etdirməsi adi bir hala çevrildi və bunu da elə-belə yox, yenə deyirəm, ümumili lider Heydər Əliyev edirdi. Artıq elə o zamana qədər də Heydər Əliyevi beynəlxalq aləmdə hamı tanıyırdı. Heydər Əliyev Azərbaycana rəhbər gələndə ondan əvvəl necə olur olsun dünyadır, Sovet İttifaqında onun o yüksək rolunu apardığı işləri, hansı səviyyədə dövlət və siyasi xadim olduğunu bilirdilər. Ona görə də Heydər Əliyev bax, o nüfuzundan, o təcrübəsindən, o müdürlikliyindən istifadə edərək müxtəlif vektorları və onların rəhbərlərini bir yerə toplaya bildi və bununla bağlı ilk addım elə 1994-cü ildə oldu. Amma ondan sonra həm Birləşmiş Millətlər Təşkilatında, həm Avropa İttifaqında və onun strukturlarında, həm müxtəlif forum, beynəlxalq forum və kongreslərdə ümumili lider Heydər Əliyev çıxış eləyərək Azərbaycanın mövqeyini dünya ilə sıx dostluq və əməkdaşlıq niyyətlərindəki hansı addımlar atacağını və maraqlar nöqtəyi nəzərindən Azərbaycanın maraqlarını müxtəlif vektorla necə uzlaşdıracağı ilə bağlı təməl prinsiplərini bəyan edirdi ki, bu da doğrudan da o qədər cəlb ediciydi ki, bax, həm şərq, həm qərb, həm şimal, həm cənub, həm də dünyanın, deməli, o dövr üçün, bizim üçün daha maraqlı olan Avropa İttifaqı ilə əməkdaşlıqda ciddi addımlar atılmasını təmin edirdi. Yəni, bunun çox böyük əhəmiyyəti var idi və biz də elə bu yolla gedə-gedə özümüzün daxili imkanlarımızdan da istifadə edərək maraqlarımızı təmin edirdik. Bilirsiniz, biz eyni zamanda axı həm də münaqişədə idik. Bizim vəzifəmiz təkcə ölkəni inkişaf etdirmək, onu digər ölkə həmən o dövrdəki yaranan dövlətlər səviyyəsində nümayiş etdirmək olsaydı, o çox asan olardı. Biz hər eyni zamanda bizim ərazilərimizin işğaldan azad olunması üçün addımlar atmaq lazım idi. Bunun üçün də Prezident Heydər Əliyevin Gürsəsi və Dəmir məntiqi həm Birləşmiş Millətlər Təşkilatında, həm digər forumlarda səslənərək bütün o Azərbaycanla maraqlanan qüvvələrin nəzər nöqtəyini eyni zamanda münaqişəyə cəlb edirdi. Bunun da çox böyük əhəmiyyəti var idi ki, elə onun nəticəsi olaraq, bu da bizim üçün böyük hadisədir, o dövrdə Minsk qrupu, deyilən belə, həm sədrlər qrupu yaradıldı ki, bu da münaqişə ilə onun tənzimləməsi ilə məşğul olsun. Düzdür, bu qurumun nə dərəcədə uğurlu fəaliyyət haqqında fikir söyləmiyorlar, amma bu tamam başqa bir şeydir. Elə siz Dağlıq Qarabağ münaqişəsinə toxundunuz. 25 ildə Azərbaycanın, belə demək mümkünsə, yeganə həll olunmamış problemi Dağlıq Qarabağ münaqişəsidir. Bu illər ərzində münaqişənin tənzimlənməsi istiqamətində hansı yolu qət etdik biz? Bilirsiniz, doğrudan da siz elə bir sual verdiniz ki, o buna cavab verməzdən əvvəl mənim fikrimi başqa sahələrə apardı. Görün, indi bu illər ərzində Azərbaycan nə qədər inkişaf etdi. Bizim Bakı şəhərinə bir neçə ay gəlib getməyən, yəni 2-3 aydan bir gəlib gedən xarici gəlir, Bakının nə dərəcədə dəyişdiyini eşidəndə, yox, görəndə, aeroportdan bura gələndə təəccübünü saxlaya bilmir. Birdən-birə 2-3 kilometrlik tutaq ki, dəniz kənarı bulvar indi
16 kilometrə yaxın bir gözəl, bilirsiniz, dünyanın heç birində olmayan, özü də bizim bulvarımız o qədər təmiz, səliqəli, elə gözəldir ki, 70-80 ölkənin paytaxtında bulvarda olmuşam, heç birini Bakı bulvarı ilə müqayisə etmək olmaz. Amma nə üçünsə bunu da demək istəyirəm ki, bu illər ərzində Azərbaycan təkcə siyasi sahədə yox, tutaq ki, iqtisadi sahədə nə qədər irəli addımlar atdı, nə qədər böyük forumlar, Davos forumunu belə Azərbaycanda keçirdik biz. Ondan sonra tutaq ki, mədəniyyət sahəsində Azərbaycan nə qədər böyük işlər gördü. Hər il Azərbaycanda beynəlxalq festivallar keçirilir. Bu sahədə doğrudan da Mehriban xanımın çox böyük rolu var, çox böyük töhfələr verir. Təkcə bizə, əslində deyim ki, sizə elə mədəniyyət sahəsində yox bir siyasi xadim kimi də. Bilirsiniz, xüsusilə Fransa kimi, Vatikanda, tutaq ki, Polşada, ondan sonra Macaristanda, digər Pakistanda, Türkiyədə, digər ölkələrdə Mehriban xanımın həyata keçirdiyi əməkdaşlıq layihələri Azərbaycanın nüfuzunu artırır. Bu mədəniyyət sahəsində biz birdən-birə bir neçə il Avroviziya mahnı festivalında bu Avropanın iştirak edərək həmişə yüksək yerləri tutub, bir dəfə də qalib gələrək özümüzün, onun da çətinliklər vardı, keçirməsinə nail olduq. Eyni zamanda Azərbaycan dünyanın hansı beynəlxalq xarakterli idman hadisələrinə ev sahibliyi etmədi və onların içərisində lap bu yaxınlarda dünya şahmat çempionatı, onu nəzərə alaq, formula bir yarışı ki, 500 milyondan çox tamaşaçısı var. Amma ondan da əvvəl ötən il Avropa oyunlarının Azərbaycanda keçirilməsi, bilirsiniz, onlarla bu xarakterli hadisələr olub. Bunların başqa ölkələr birini keçirəndə onun haqqında 10 il danışırlar. Amma biz bir ildə belə hadisələrin 10-unu keçirdirik. Eyni zamanda ümumiyyətlə başqa siyasi xarakterli hadisələr, siyasi xarakterli forumlar və xüsusilə bu dövrdə əhəmiyyət daşıyan sivilizasiyalar arası, dillər arası münasibətlər çox mühüm əhəmiyyət daşıyır bugün. O nöqtəyi nəzərdən biz həm özümüzün keçirdiyi dünya din xadimlərinin, liderlərinin, BMT ilə birlikdə sivilizasiyalar arası alyansın ən yüksək səviyyə tədbirinin keçirilməsi, bizim özümüzün ümumiyyətlə humanitar forumları, dalbadal bunların hamısı Azərbaycanın dünyada nüfuzunu nə qədər artırdığını, bütün dünyanın bugün elə bir ölkəsi, elə bir yeri yoxdur ki, bu sahədə Azərbaycanı tanımasınlar. Yəni, bütün bunların hamısı Azərbaycanın o gəldiyi səviyyənin elə bil ki, töhvələridir, meyvələridir və bunlar da hər gün davam edir. Əlbəttə, bütün bunları Azərbaycan bütün bu sahələrdə qazanan iqtisadi, mən uğurları hələ demirəm, bunlarla bərabər münaqişənin həlli ilə bağlı da Azərbaycan prezidentinin elə bir çıxışı, elə bir nitqi həm ölkə daxilində, həm xaricdə yoxdur ki, bu məsələni bir nömrəli məsələ kimi ortaya qoymasın. Bilirsiniz, bir şey mən mütləq deyim, demək istəyirəm. Ümumiyyətlə, münaqişələr dünyada bugün çoxdur. Elə münaqişələr var ki, onu iki dünyanın ən böyük dövləti arasında olan münaqişə hesab edilir. Amma yaşı 50, 60, 70, 80 ildir. Kənardan düşünərdilər ki, nə var ya burada, bu boyda dövlətlər, hələ hətta bunların nüvə silahı da var. Yüz minlərlə qoşunu, hər bir silahı, hər bir imkanları var. Bunu həll edə bilmirlər. Bilirsiniz, belə münaqişə həmişə böyük problemə çevrilir. Ona görə ki, bugün dünyada çox qəribə bir dünya qayda qanunu, dünya düzəni formalaşıb. Bütün proseslərdə sanki aparıcı dövlətlərin iştirakı mütləq vacib hesab edilir. Və onların da çox təəssüf olsun ki, iştirakı çox zaman heç uğurlu nəticənin əldə edilməsində nəinki imkan yaratmır, bəzən də mani olur. Amma buna baxmayaraq, bugün mən sizə deyim bir şey. Dünyanın SSR-i dağılan zaman təxminən 10 ölkəsində dünyanın narahat edən problemlər var idi. Tutaq ki, hansısa münaqişə, hansısa ziddiyyət. Bugün 50-yə yaxın ölkədə belə bir şey var. Kim eləyib bunları? Nə üçün əmələ gəlir? Hətta böyük dövlətlərdə bəzən dövlət çevrilişi etmək cəhdləri də olur. Çox təəssüf olsun. 21-ci əsrin sanki
sivilizasiyamızın inkişafının bu səviyyəsinə tam zidd olan bir əhval ruhiyyə ortadadır. Siz dünyanın böyük dövlətlərinin ilklərinə baxsanız, insan hüquqları demokratiya sözünü işlədərlər tez-tez. Çünki onda onların bir məqsədləri var. Ondan istifadə eləmək üçün hansısa məqsədləri var. Amma beynəlxalq hüquq ifadəsini heç birinin nitqində yazısında görməsiniz. Bilirsiniz, əslində, bugün dünyanı idarə etmək üçün, bütün başqa sahələrdə uğur qazanmaq üçün, qarşılıqlı anlaşmanı, sülhü, təhlükəsizliyi təmin etmək üçün, birinci, bu hüququn tətbiq edilməsindən başlamaq lazımdır. Beynəlxalq hüquq dünyada ədalət deməkdir. Ədalətin təmin olunması deməkdir. Mən demirəm mütləq bir ədalət. Mütləq ədalət dünyada heç vaxt yoxdur, olmayıb. Amma nisbi bir ədalət ola bilər, bilirsiniz. Bu isə çox təəssüf olsun ki, bizə qarşı özünü daha güclü göstərir. Amma bütün proseslərdə elə var. Yəni, bu ədalətsizlik, bu ikili standart birində çoxdur, birində azdır. Bunda səbəblər olur. Buna baxmayaraq, mən düşünürəm ki, Azərbaycan çox böyük uğurlar əldə edib. Status quo dəyişilməlidir sözünü elə bir adi küçədə adam deməyib ki, bunu Amerika Birləşmiş Ştatlarının prezidenti, Rusiya Federasiyasının prezidenti və Fransa Respublikasının prezidentləri deyib. Bu, onların dilindən çıxan söz bu münaqişənin həlli üçün əslində bir açar olmalıdır. Amma təəssüflər olsun ki, bilirsiniz, yeraltı başqa, yaxud sualtı deyim, nə deyim, bir istiqamətlər, trendlər var. Onlardan da bəzən istifadə edirlər. Onlardan da bəzən istifadə edilmə zamanı bu prosesin deməli, istiqamət gedişində uğur qazanmaq çətin olur. Amma mən əminəm ki, aprel hadisələri göstərdi. Azərbaycan artıq prezidentin özünün bununla bağlı xüsusi plan da var. Bunu ətraflı görür, bilir. Bugünə qədər keçdiyimiz yolun təhlilindən sonra qarşıda duran 5 il, 10 il, 15 ildə nə olacaq, necə olacaq? Mən bunu sizə əminliklə deyirəm, çox gözəl planlaşdırıb və biz mütləq öz torpaqlarımızı geri qaytaracaq. Bugün bir problem ola bilər, əvvəldə bir olubdur, amma eyni zamanda bununla bağlı bizim mövqeyimiz ortadadır, bizim mövqeyimiz ədalətli mövqedir, konstruktiv mövqedir və beynəlxalq hüquq çərçivəsində ortaya qoyulan mövqedir. Ona görə də kimlər nə deyir desin, nə bəyanat verirsin, mən düşünürəm ki, tezliklə biz torpaqlarımızı qaytaracaq. Noruz müəllim, bu illərə nəzər salanda təbii ki, görsənir ki, Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi istiqamətində hansı işlər görülüb. Ən azından müstəqilliyimizin ilk illərindəki münasibət bugün yoxdur. Ən azından bugün ikili standartlar məsələyə hələ də çox olsa da, işğalçını işğalçı adı ilə çağıranların sayı çoxalıb. Və beynəlxalq təşkilatlarda münaqişənin Azərbaycan ərazi bütövlüyü çərçivəsində həllinə tələb edən qətnamələrin qəbulu və s. bəyanatlar bunu deməyə əsas verir. Ancaq münaqişə hələ də həll olunmamış qalıb. Bunun əsas, buna belə deyək, əsas maniyə nədir? Bugün hələ də Dağlıq Qarabağ münaqişəsinin həll olunmamış qalmasının kökündə əsas səbəb nədir? Mən sizin sualınız doğrudan da gözəl sualdır və özünüzün də maraqlı fikir də söylədiniz. Bu, bir daha qeyd edirəm. Münaqişələri indi vaxt götürün, özünüz ayrı bir vaxt siyasını tutun və 20, 30, 40 deməli, münaqişənin ibarət bir siyasi görürsəniz, bu illər ərzində onun bəlkə də birinin həll olunması ilə bağlı sizdə məlumat ola bilər. Yaxın Şərq, Kipr, tutaq ki, Hindistan, Pakistan və onlarla belə münaqişələr deyə bilərəm, yaşı 50, 60, 70, 80-dir, 100-ə də çata bilir, həll olunmur. Baxmayaraq ki, dünyanın sanki bütün güclü tərəfləri buna belə deyək də çalışırlar. Amma sizin indi dediyinizdə də gözəl bir fikir oldu, bu doğrudan da belədir. Biz bu illər ərzində münaqişənin ədalətli, beynəlxalq hüquq çərçivəsində əlli üçün çox güclü bir hüquqi baza yaratmışıq. Bu elə-belə mümkün deyil. Bunu asanlıqla yaratmaq olmaz. Bu, Azərbaycan prezidentinin
əvvəlcə ümummilli liderimizin, ondan sonra isə artıq bir 12 ilə yaxındır ki, möhtərəm prezident İlham Əliyevin gərgin səyləri nəticəsində Azərbaycanda, Avropada, Amerika Birləşmiş Ştatlarında, dünyanın müxtəlif başqa forumlarında apardığı işin nəticəsində sizin dediniz ki, bu gün həm dünyanın əksər ölkələrinin demək olar ki, hamısının Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini dəstəkləməsi və bütün bunların artıq belə deyim də müxtəlif sənədlərdə fiksasiya olunması, güclü bəyanatların verilməsi beynəlxalq başda növbə Amerika, Rusiya, Fransa və Avropa İttifaqı ilə birlikdə. Biz Avropa İttifaqı ilə müəyyən dövrdə da bunu sizə də deyirəm. Açıq mübarizə apardıq ki, necə ola bilər biz sizinlə bu illər ərzində bu qədər sıx əməkdaşlıq edirik, sizə inteqrasiya yolundan gedirik. Siz isə sənəddə Azərbaycanın ərazi bütövlüyü məsələsini qeyd etmək istəmişsiniz. Yəni, belə adımların nəticəsində indi Avropa İttifaqı da və dünyanın böyük təşkilatları, beynəlxalq, Birləşmiş Millətlər Təşkilatı, Avropa İttifaqı bir qurum kimi, Avropa Parlamenti, Avropa Şurası, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, NATO və digər böyük, yəni NATO təşkilatı, böyük strukturların hamısının Azərbaycanın ərazi bütövlüyünü dəstəkləməsi ilə bağlı mövqələri, bəyanatları, imzalanmış sənədlər çox böyük bir hüquq sənəddir. Bugün bilirsiniz, bizim artıq bununla bağlı bir əlimizdə bir əsasımız var. İndi bu problemlə bağlı məşğul olanda sözümüz daha güclüdür. Bizi hər tərəfdə eşidirlər. Eyni zamanda Azərbaycanın beynəlxalq aləmdə nüfuzu çox güclənib. Əvvəlki kim deyil. Bütün bunlar bizə belə deyək də bir fundament kimi imkan verir ki, bu istiqamətdə biz işimizi davam etdirək. Nazım, bütün maneələrə baxmayaraq, ikili standartlara baxmayaraq münaqişənin həllinə yanaşmada və işğalçı ölkənin qeyri-konstruktiv mövqeyinə baxmayaraq, Azərbaycan münaqişənin sülh yolu ilə tənzimlənməsi mövqeyinə, prinsipinə sadiqdir. Və belə bir sual vermək istəyirəm. Son vaxtlar münaqişənin tənzimlənməsi istiqamətində yaranan bu intensivliyin nəticəsini bizi hara apardığını siz necə görürsünüz və yaxın vaxtlarda münaqişənin həlli istiqamətində yeni təmaslar mümkündürmü? Bilirsiniz, ümumiyyətlə, əlbəttə, təmaslar mümkündür, çünki bu proses başlayıb, bu proses də aprel hadisələrindən sonra daha da intensivləşdi və Rusiya Federasiyası bizim şimal qonşumuz, bu ölkə ilə bizim çox sıx əlaqələrimiz var, hər tərəfli əlaqələrimiz var. Biz bu ölkə ilə bütün sahələrdə maraqlarımızın uzlaşmasını istəyirik və elə tarixən belə olub, bundan sonra da bu cür davam etməsini istəyirik. Bu nöqtəyə nəzərdən Rusiya Federasiyasının prezidenti Vladimir Putinin təşəbbüsü və bu istiqamətdə son addımları düşünür ki, davam edəcək. Bizim ilk görüşümüz bu il Viyana'da oldu, ondan sonra Sankt-Peterburqda oldu. Orada da müəyyən məsələlər ətrafında söhbət getdi və düşünürük ki, bu yolla getmək ən düzgün yoldur, ən ədalətli yoldur və bu hamıya xeyir gətirə bilər, bilirsiniz. Əslində, mən başa düşmürəm, bu həmsədir dövlətlərin rəhbərlərinin sonuza biri konkret bir məsələni qoyub əldə etsə, onun dünyada nüfuzu, reytingi güclənər, ona dünyada inam, etimad artar. Təəssüf ki, bu hələlik baş vermir. Amma eyni zamanda bu məsələ, düşünürəm ki, bu istiqamətdə proseslər gedəcək, davam edəcək, təmaslar da olacaqdır. Bu prosesin belə uzun davam etməsi isə daha bu fikir də gəldi, mən onu demək istəyirəm. Ermənistan tərəfi və rəhbərliyi başa düşməlidir ki, əgər onlar öz xalqının sabitliyini, təhlükəsliyini və belə də rifa içərisində olan gələcəyini təmin etmək istəyirlərsə, münaqişənin ədalətli həllinə cəhd göstərməlidirlər. Hansısa maraqlar, hardansa yönələn maraqlar və onların qurbanı olmalı deyirlər. Bilirsiniz də var, onlar onun bunun oyuncağı olmalı deyirlər. Çünki Ermənistan rəhbərləri gərək düşünsün. Bu xalqın haqqında onlar
uydururlar ki, min illər ərzində hansı, bilirsiniz nə var, yalanlar, böhtanlar, əfsanələr qurur. Bunlar hamısını atmalılar bir qırağa. İndi artıq əfsanə ilə, yalan, böhtan urdurmaqla tarix qurmaq olmaz və onunla yaşamaq da düzgün deyil. İndiki reallıqda proseslər o qədər sürətlə inkişaf edir ki, 5, 10, 15 ildən sonra, 20 ildən sonra nəyin baş verəcəyini dünyanın ən belə deyək, müdrik, ağıllı, təhlilçisi, siyasətçisi, mütəxəssisi də görə bilmir. Heç o baxıcısı da haradasa varsa. Çünki bunu kimsə dediyi sözlərin boş şeylərdir. Buna görə də nə baş verəcək? Dəqiq ermənilərin də bilmədikləri üçün. Gərək çalışsınlar indidən özlərinin gələcəyini sabit, təhlükəsiz və inkişaflarını davam eləsinlər. Sovet dövründə də, ondan əvvəl də Ermənistan Azərbaycanın elə bir ərazisi kimi Azərbaycanın hesabına yaşayıb, iqtisadiyyatını təmin edibdir. Bunu sübut eləməyə ehtiyac yoxdur. Sadəcə, mənim istədiyim odur ki, bu ölkə haqqında kənardan da deyiblər. Özlərində etiraz olmayıb. Nə qədər onun bunun əlində bir oyuncaq dövlət olacaqlar. Bax, bugün bunların bədbəxtliyi budur. Ona görə də ermənilərin təxminən 2 milyon 200 min, 1300 mini burada qalıb. Başqaları isə o ölkədə, bu birisi ölkədə, orada burada bir neçəsinin hesabına onların əlində bir oyuncağa çevrilib, bütün bu proseslərə təsir göstərirlər və Ermənistan haqqında, onun problemləri haqqında dünyaya yalan məlumatlar yayırlar. Bu onlara heç bir vaxt geri gətirməyəcək. Yenə deyirəm, onlara Allah tələ bir balaca normal ağıllı rəhbər verəkdir ki, düşünüb bu xalqın gələcəyini təmin edək. Yoxsa bu xalqın indiyə qədər uydurduğu bir ifadə verir, biz məzlum millətik. Elə deyil, olmayıb. Onlar nə eləyiblərsə, attığı adımlara layiq olurlar. Amma gələcəkdə doğrudan da məzlum ola bilərlər. Onun qarşısını nədən alsınlar? Nuruz müəllim, 25 yaşlı müstəqil Azərbaycanın xarici siyasətdə bundan sonraki prioritetləri nələrdir? Qısa əgər nəzər salın. Bilirsiniz, bizim prioritetlərimiz dəyişmir. Mən artıq bunu əvvəlcədən dedim. Bu prioritetlər, yəni bu fundamental təməl prinsiplərini ümummilli lider Heydər Əliyev qoyub və o bilirdi nə üçün, necə bu prinsiplərlə irəli getmək olar və biz də o prinsiplərlə gedirik. Görürsünüzmü? İlk dövrlərdə doğrudan da biz bir çətin yol keçdik. Lap belə götürürəm, belə 1994-cü ildən 2003-4-5-ə qədər. Amma biz o təməl prinsipləri üzərində inkişaf edirdik deyə, biz onu möhkəmlədirdik, qururduq. Amma ondan sonra, 2003-4-dən sonra, yəni bu yolu həm də Prezident İlham Əliyevin davam etdirdiyi üçün və o da bunu bütün sahələrdə varis olduğu üçün davam etdirdiyi üçün bu 10-12 ildə Azərbaycanın keçdiyi yolu dünyanın heç bir ölkəsi keçməyib və keçə də bilməz. Bugünün özündə müəyyən böhranla bağlı çətinliklərimiz olsa da, bizdə hər şey öz qaydasında gedir və prezident də deyir, yəni biz bu çətinlikləri aradan qaldırmaq üçün də bütün imkanlarımız var. Bugün onu da ortaya qoyuruq. Bax, bizim əsas, belə deyim də burada, ən mühim bizim o qarşımıza duran vəzifə də bundan ibarətdir ki, xalqla, prezidentin bu rəhbərliyin üstündə bizim kimi məmurların əlindən gələn işləri düzgün görüb və ölkənin, xalqın, millətin, prezidentin rəhbərliyi ilə irəliyə getməsini təmin etsinlər. Bu istiqamətdə düşünürəm, Azərbaycanı düşünürəm, heç bir problemi olmayacaq. İnşallah bu 25 il ki var, Azərbaycan xalqının tarixində çox möhtəşəm dövrlər olub. Amma ən möhtəşəm müstəqil xarici və daxili siyasət kursu ilə mövcud yaşayan və dünyada bu qədər böyük uğurlar qazanan bir dövrümüz özü də çətin bir şərait daha olmayıb. Ona görə də bu illər, deyirəm, Azərbaycanın tarixinə qızıl hərflərlə yazılacaq. Əminəm ki, bundan sonra gələn 25 ildə qeyd ediləndə artıq siz daha böyük uğurları qeyd edəcəksiniz. Nuruz müəllim, sonda bir sual vermək istəyirəm sizə. Müstəqil Azərbaycan Respublikasının sıravi vətəndaşı Novruz müəllim üçün müstəqillik nə deməkdir? Bilirsiniz, mən elə
mənim üçün müstəqilin elə bir sıravı vətəndaş olanıdır. Burada işləyəndə də heç bir fərqi yoxdur. Çünki müstəqillik insan gərək elə bir səviyyədə olsun ki, biz onun dəyərini, onun qiymətini, onun insana verdiyi, insanın daxilən özü müstəqillik nə olduğunu şəxs kimi bilirsə, onun üçün müstəqillikdən dəyərli, qiymətli heç bir şey yoxdur. Yəni, mən sizə bir şey deyim. Yenə, cavan vaxtlarımda xaricdə mən çox işləmişəm. Əl-Cəzairdə bir dəfə işləyirdim, lap cavan idim. Orada keçdiyim yerdə bir yanda balaca ərəb uşaqları futbol oynayırdılar. Bunlarla danışırdım, 7, 8, 10, 12 yaşlarında bir adam idi. O zaman məndən biri soruşdu ki, sən kimsən, haradansan? Mən dedim ki, Sovet İttifaqındanam, o vaxt belə dedim. Hə, bax, gedir, sən Rusa oxşamırsan, dedim, mən Rus deyiləm. Bəs kimsən, dedim, mən Azərbaycandanam. Azərbaycan haradadır, nədir? Dedim, bax, sən balacan bilməzsən. Biraz fikirləşdi. Da oldu, löv yoşun, belə bir söz dedi. Dedim, buna dedi ki, xakkeyist. Dedim, yox, o löv yaşındı. Onda biraz durdu, dedi ki, Aliyov. İnanırsınız. Onda bu Əliyev sözünü işlədəndə, da düşündüm ki, kaş müstəqil dövlət olaydım, prezidentim olaydı. O vaxtları ümumili lider Rusiyada başnazir, politbüron üzvü idi. Yəni, sadəcə o vaxt mənim qəlbimdə göründü müstəqillik, o balaca uşağın sözü nə qədər güclü mənə təsir etmişdi. Əliyevin adını çəkdi, Lev Yaşin adını çəkdi. Bu, indi idmanla deyəsən, maraqlanan bir adam idi. Müstəqilliyin tərifini verməyə çox çətindir. Qiymətini də verməyə çətindir. Mən arzu edirəm ki, hər kəsin qəlbində elə özünün istədiyi ki, müstəqilliklə yaşasın. Çünki onunla yaşayan insan hər arzusuna, istəyinə şəxsən də olsa, ölkə ilə də, milləti ilə, xalqı ilə də çata bilər. Çox sağ olun, Oruz müəllim. Təşəkkür edirik bizə vaxt ayırdığınıza görə və suallarımızı cavablandırdığınıza görə. Minnətdaram, siz də sağ olun. Sağ olun. Və bir daha xatırlatmaq istəyirəm ki, həm söhbətimiz Prezident Administrasiyası rəhbərinin mavini, Xarici Əlaqələr Şöbəsinin müdiri Nuruz Məmmədov idi. Salamat qalın.